Azərbaycanda dövlət mülkiyyətində olan kənd təsərrüfatı təyinatlı torpaqların icarəyə verilməsinin xüsusiyyətləri müəyyənləşib. Bununla bağlı torpaq icarəsi haqqında qanuna dəyişiklik təklif olunub. Milli Məclisin Aqrar Siyasət Komitəsində müzakirəyə çıxarılan sənədə əsasən qanuna yeni maddənin əlavə olunması təklif edilir. Təklifə görə dövlət mülkiyyətində olan bu torpaqları icarəyə götürmək istəyən şəxs müvafiq icra hakimiyyətinin müəyyən etdiyi orqana ərizə ilə müraciət edəcək. Ərizədə torpaq sahəsindən istifadənin məqsədi və müddəti göstəriləcək. Həmin orqan təqdim olunan ərizəyə və ona əlavə olunan sənədlərə 10 gün müddətində baxmalıdır. İmtina üçün əsasları olmadıqda icarə müqaviləsini bağlamağa razılıq olmaq üçün 2 gün müddətində müvafiq icra hakimiyyətinin müəyyən etdiyi orqana göndərəcək. Bu orqan da 15 gün ərzində torpağın icarəyə verilməsinə razılıq verəcək. Layihə Milli Məclisin plenar iclasına tövsiyə olunub. İcarəyə keçirən konkret göstərməlidir, bu orada nə edəcək? Əkin əkəcək, nəyəcək, eymal müəssisəsi yaradacaq. Çünki biz dəfələrlə görmüşük, torpaqları icarəyə getirirlər, onlardan istifadə eləmirlər, ilin sonunda hansısa ödəmə edirlər, bununla da işin bitmiş olur. Və mən nəsə bilirəm ki, biz qanunda da vaxtilə dəyişiklik eləmişdik ki, əgər getirilirsə icarəyə və bunu görürsə, yaxşı olar ki, birinci növbədə naturada, yəni əkdiki məhsuldan versin, Azərbaycan yararlı torpaq, əkinə yararlı torpaq olan dövlət, az torpağı olan dövlətlərdən biridir. Bilirsiniz ki, 20% torpağımızın işğal altındadır və torpaqdan daha səmərəli istifadə eləmək lazımdır.